Hal-hazırda Azərbaycanda tək-tək hallarda vərəm qeydə alınır. Bu da sosial xəstəlik olduğundan tam nəzarət altında saxlamaq mümkün deyil. Bu sözləri Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva deyib. Səhiyyə rəsmisi koronavirus infeksiyasına yoluxmanın demək olar ki, yox səviyyəsində olmağına diqqət çəkib. Afaq Əliyeva gün ərzində maksimum 10-15 yoluxma hadisəsi qeydə alındığını vurğulayıb. Gigiyena və Epidemiologiya Mərkəzinin rəsmisi digər xüsusi təhlükəli yoluxucu xəstəliklərdən danışarkən bildirib ki, bu günə qədər peyvənd olunan körpələr arasında hepatit B virusuna rast gəlinməyib.